Təbib və Yeni Klinik Almanya'nın nüfuzlu səhiyyə idarə etmə şəbəkələrindən olan Folk Beratung və Sana Hospital Group ilə əməkdaşlıq müqaviləsi imzalayıb. Yeni klinikada keçirilən mərasimdə əməkdaşlıq müqaviləsini təbibin icraçı direktoru Vüqar Qurbanov və Almanya'nın Folk Beratung şirkətinin baş icraçı direktoru Thomas Folk imzalayıblar. Eyni zamanda Yeni Klinika ilə Sana Hospital Group arasında əməkdaşlıq müqaviləsini isə Yeni Klinikanın direktoru Barat Yusubov və Sana Hospital Group'un direktoru Thomas Lemke imza atıblar. Əməkdaşlıq müqaviləsinin imzalaması mərasimində İqtisadiyyat Nazirinin birinci müavini Elnur Əliyev, Almanya Federativ Respublikasının ölkəmizdəki fövqəladə və səlahiyyətli səfiri Ralf Horlman, Təbibin və İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin struktur bölmə rəhbərləri, Sana Klinikasının beynəlxalq ofisinin rəhbəri Sven Heininger, Yeni Klinikanın kollektivi və media nümayəndələri də iştirak ediblər. Yeni Klinikanın konferans salonunda imzalanan müqavilə mərasimindən sonra Təbibin icraçı direktoru Vüqar Qurbanov jurnalistlərin suallarını cavablayıb. Müqavilənin məzmunu ondan ibarətdir ki, ölkəmizdə tibbi turizmin inkişafı ilə bağlı Yeni Klinika ilə Sana Klinika çox intensiv şəkildə əməkdaşlıq eləyəcək. Bundan başqa həm tibbi personalın, həm inzibati heyətin təlimlərə cəlb olunması, onların daha da həm bilik və bacarıqların artırılması ilə bağlı layihələr həyata keçiriləcək. Bundan başqa Yeni Klinika ilə Sana Hospital Group'un artıq logosu bir yerdə istifadə olunacaq və bu da Avropada nüfuzlu bir tibb müəssisəsinin Azərbaycanda təmsil olunması deməkdir. Bu cür layihələr bildirdiyim kimi Avropa ölkələrinin Azərbaycana marağını göstərir, səhiyyə sahəsində marağını göstərir və bizim də hədəfimiz odur ki, həmin ölkələrdə tibbi sahədə əldə olmuş nailiyyətləri, əldə olmuş yenilikləri ölkəmizdə də tətbiq eləyək. Əsasən də tibbi turizm sahəsini çox intensiv şəkildə inkişaf elətdirək ki, xaricdən artıq ölkəmizə tibbi xidmət almaq üçün digər ölkələrin vətəndaşları da tibbi xidmət almaq üçün ölkəmizə gəlsin. Xatırladaq ki, Sana Hospital Group Almanya'nın Münhen şəhərində yerləşən və 1976-cı ildən fəaliyyət göstərən aparıcı tibb şirkətlərindən biridir. 34.000-dən çox əməkdaşı olan klinika 120-yə yaxın tibb müəssisəsində hər il təxminən 2,1 milyon pasiyentə 44 adda təxirə salınmaz və ixtisaslaşmış tibbi xidmət göstərir.